Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Dirginta Septim kanalındasınız və anormal oyunlar seriyasına davam edirik. Bəli, hər dəfə bu məqamı kimi deməliyəm. Bugün oynadığımızın oynadı Pup Killer, Pox Qatili. Mən bu oyunu niyə oynayıram? Mən həyatıma nağa edirəm. Mən vaxtımı nəyə sərf edirəm? Getdik, həmin sən, Əminəm, getdik. 616 Games təqdim edir. Pox Qatili. Oyun retro horror stilində bir oyundur. Unity-də yığılıb. Bo, niyə belə keyfiyyətsizdir bu? Horror kinolarını qoy polkalara. Yeri təmizdə. Zibirləri tulla. Çöldəki grafitini təmizdə. Getdik. Bo, bu nə də? Qoy yerinə, qoy yerinə. Bu nətər qoyulur? Bura qoymaq lazımymış. Mən də deyirəm nə? Kim var, kim yox? Ayda, bu dərənin içində mən nə işləyirəm ki? Bo, balığın olub, ha? Balıq mənə baxır, ona bax. Balıqlar da normaldır burada. Nəysə, getdik görüm, kasetləri yığmalıyıq. Kaset o qorxu filmidir, gözlə görüm. Nəysə, birinci tapşırıq elədik. Yerdə zirzibil var, zirzibili təmizləməliyik. Ah, arxa qapı. Nə qəşə tualetim var, ha? Ay, sənin bu... Heisenberg, salam, xoş gəlmişsən. Filmlərə baxmağa gəlmişsən. Bu, həyat səni yaman incidib. Kvadrata dönmüsən. Komediya istəyirsən, tövsiyə eləyə bilərəm, qəşək komediya. Bu, sən nətə xiyar adamsan, qoz qoymur. Böyülərs, ay səni utanmaz, ay səni dəcəl, böyülərsin filmlərə baxırsan, eləmi, uğraş, aşağıdadır filmlər. Dəqiq düz yerindən baxırsan bu filmlərə. Gəl görüm, nə almaq istəyirsən? Sərrədim burada, tez gəl. Qorxu filmi. Axşamın xeyri, ay oğul. Mən bu kaseti kiraya götürmək istəyirəm. Bilirsiniz o vaxt kaseti kiraya götürürdü. Axşamınız xeyri, dayı, bəy. 3 dollar, xayiş edirəm. Zəhmət olmasa. Yaxşı, zor. Zdası özünə qalsın. Görüşərik. Bunu qoyduq ora. Pis o, davay. Sağ ol. Nəsə, oradan gedənə gedə görəm, onu götürə bilirəm, götürə bilirəm, hə. Buranı da təmizlədim. Başa düşmədim, adamlar gəlib burada kasetlərə baxa-baxa yaş tökürlər, ya başqa şey tökürlər, ya... Nə yaxşı, bu böyük filmlərin qabağında başa düşdüm yerdəkini. Bu nədir bəs, qorxu filmi, bu da ağlamaqdır, yəqin. Göz yaşlardır, yəqin ki, o da. Pso, ikinci tapşırığı da elədim və harasa yox oldu süpürgə. Aha, müştəri gəlir, polis maşındır. Polis amı, gəlin, burada nə qırar haqqında da filmlər var, xoşlayırsınız elə şey, gəlin. Deməli, zibili də ata bilərəm, qoy bir dənə polis əmi gəlsin, kaset alsın. Salam mələk. Bura nədir bu arada? Bo, belə yer də var. Nə zordur, əməli başda ofis. Bo, tarakanlar, zibillər, gözə görüm. Dəmə, müştəri var, müştərinin yanında girməyək. Sən də qorxu filmi. Davay, qırıl get filminə bax. Burada aşağıda çoxlu zibillər var, görsən. Mən bunu ara atım bəs. Bu paparatski bir dən yol üstü tulla da, nə olar? Yəqin arxada zibil qabızadı var. Düz tapdım. Zor deyə, belə yerdə aşağısı şey də obyekt kimi də. Elə belə ev alırsan, birinci mərtəbəsini obyekt edirsən. Bizdə adətən mənfi birdə olur obyektlər. Burada amma birinci mərtəbədə. Üstündə də bir dənə çayxana. 6 maqazin üstü çayxana. Moika işə daha getmir. Bu, gəlir, müştəri gəlir, müştəri gəlir, qapı nərdə, qapı nərdə. Gedək özümüz şəxsən qarşılayaq. Gəlin, qapı bu tərəfdədir. Xoş gəlmişsiniz. Buyurun. Böyüklər üçün çox qəşək filmlərimiz var. Yeni. Marko. Mən təcili hamam istifadə eləməliyəm. Yaxşı, kef elə, gəl. İstifadə elə. Bircə çox batırma oraları. Kömək eləyə bilərəm, əfəndim. Siz burada oturduğunuz müddətcə sizə çox qəşək filmlər tövsiyə eləyə bilərəm. Nəsə, mən narahat eləm, püf. Bizim oyuncu deyir, ay içinə bəhməz deyir. Bu xiyar bütün hamamı dağıdacaq deyir. Üjə dağıtdı da, buna bax, iyisi bura vurdu. Oha, amıq, çıx buradan. Nəhlət şeytana, mən nə qayrım bunu. Pox qatili buymuş onda. Buna bax, hər yer iyilənir.
Çox sağ ol dostum, sən həyatımı xilas elədin. Neçə əsirdir ki mən deyirəm, çox sağ ol, qarın doyurmur. Çox sağ ol, cibə yerləşmir. Başa düşürsən? Bo, bu nədir Allah? Yeriyən kalbasa zavodu deyə elə bil. Dal. Nağarım indi mən bunu. Tualet deyir dolub. Pay b***. Mən nağaracağım indi. Pox qatili gəl də sən canı. Xiyara bax ala, poxunu da, poxunu götür get də gəl. Bu nağaracağım mən bununla. Axırda pox qatili özüm olacağım da. Yəni bu yəqin ki şeydir. Qrafitini təmizləmək üçün vedrədə. B***. İydən içəri girmək olmur. Bir dənə əsdə buradaymış. Gəl. Hah, gəlir müştəri gəlir. Gəl. Gəl amıx gəl. Gəl sən haramı doldurasın. Buna bax. Buna bax. Oğraş. İlk iş günüm deyə. Püf, ala iydən də durmaq olmur burada. Bu kimdir ala, Steve Jobs oxşuyur. Belə baxanda bütün tapşırıqları eləmişəm. Qalıb işləmək. Və yaxşı, burada qorxulu horror janrı yazmışlar. Quran qorxu şeyi hardadır bəs? Qorxulu olan bir dənə balıqlar da tərəfə çönürəm, sonra baxırlar. Bir də bu. Bu dəhşət qorxuludur. Hə, salam mələk. Bu kaseti şey eləmək istəyirəm. Ay deyir, bu nə idi buralarda? Deyir, bağışlayın deyir. Müştəri gəldi, tualeti doldurdu, getdi. Müştəri eləmi? Elə bilir ki biz doldurmuşuq tualeti. Xiyar, sən inan, sən inanma. Kimi sən inan, sən inanma. Buna bax, mən niyə hər dəfə poxu gəlib yoxluyuram? Elə bil nəsə olacaq poxa. Birdən qaçıb eləyər də pox. Qoy bir dəfə də yoxlayım görüm pox. Pox yerindədir, mən yerindədir. Oyunun adı pox qatilidir. Dedim birdən pox qatil olacaq birdən. Durub şey eləyəcək də, yəni öldürəcək məni. Ona görə hər ehtimala qarşı yoxluyuram tez-tez. 20 dəqiqədir oynayıram. Bir pox baş verir. Daha doğrusu pox baş verib də başqa şey baş verməyib. Amıx, mən ölüm, kasetini tez seç, qoy mənim smenim qutarsın, çıxım gedim, iyidən öldüm orada oturmaqdan. Aha, aman tanrım, bu nə iyidir deyir. Bağışlayın deyir, müştəri gəldi, tualeti işlətdi və doldur, tualetin gözü tutulub. Ehtiyatda ol, iy, pox qatilini cəlb eləyə bilər. Pox qatili heç vaxt eşitməmişəm. Deyir, o suyu axıtmayan insanları axtarır. Ooo, pox qatili ona görə gələcəkmiş, eləmi? Bizim nə günahımız var, müştəri gəlib doldurub gedib. Elə də poxu qoruyuram ki, elə də poxa baxıram, elə bil xəzinədir, elə bil bitcoindir. Dəyişəcək də bu dəqiqə yəni. Nəsə, iydən çərdə durmaq olmur, ona görə çölə çıxıram da. Qobdən poxu yoxlayım. Oş səni deyir sən, suyu vurmamısan John. Bu mən deyildim, bu müştəri idi. Bu nə dala? Yox. Yox, bilirəm ara gəlir bu pox. Ay da. Yo ay. Vay, başım boyda deyə. Xiyar deyir alnımı. Ay sən o. Üzümə pox çırpdı. Hara qaçdı ya bu? Dəli oldum Nağarım indi, hanı bu? Aha, müştəri gəldi, pox burada. Mən nağarım indi. Oğraş. Gəldi üzümə pox çırpdı, çıxdı, getdi. Gəldi prostat, pox çırpdı, çıxdı, getdi. Bu nə yaşayışdı la? Mən indi müştəriyə nə deyəcəm? Üzümdə pox qalıqları. Burada pox. İyi verib iylənirəm. Hər yer iylənir. Hələ də pox qatili axtaracağım, hələ gözlə görürüm, hanı pox qatili. Üzündəki poxdur, ahahahahaha. Sən sağa da bir dənəsin çırpın poxun, belə çox gülməlidir görürüm, poxa gülənsən, sən belə çıxır. Bugün poxa gülən, sabah barmağa gülər. Belə baxanda pox gülməlidir. Ayda, demək ki, indi hər müştərinin fasiləsində gəlib pox çırpıb gedəcək. Pay içində nəhlət, gör nəyə. Bu oyuna 1 dollar pul vermişəm, yəni təsəvvür edirsiniz 1 manat 70 qəpik. Nədir, nədir, gəlib orada bir dənə başı unitaz gədə sıfatıma pox çırpıb gedəcək. İpsi o, bundan ötürü 1 dollar. O poxu elə bil özümə çırpdılar da yəni. Deyir ki, səs aşağıdan gəldi elə bil. Ay da demə, o xiyar oraya qaçıb girib. Burada san amıq. O s**sı gəldi. Çıxacam ki, yuxarıdadır bax amıq. Ay sənin ana nağar mısan ala? Ay b**. Poxdur hər yer. Sən nəsən? B***.
Buna bak. Balıklar olup ki bu ne de la poxu üzür. Bundan ötürü pul vermiş ha mən. Naharim indi bu poxu. Ama onun naharim indi. Her yer pox. Hele burada da pox. Öyle hemen naharim süpürge de yoktu. Ah unitaz. Ne oldu ha? Qatmaq hayatın için şeyle. Vabşim diz çöy yalvar. Yox. Yaxşı oğlanlar diz çöhməz. Yaxşı oğlanlar qaçar. Qaç amıq qaç. Hayatını xilas elə. Aha yen atır. Bunu düzəldən adam nə çəkib mənə maraqlıdır. Yenə slow motionla pox elə. Sen öl, slow motion'dan pox. Ayda. Ne pisdeydi. Vso. Ben 1 manat 70 kalp buna göre koymuş, verdim de yani bu oyun elə. Nədir, nədir, axırda poxla öldürsünler beni. Hələ dal bak, arxada durur burası da baxır. Özde her şey müştəridən başladı. Mənim günahım yok idi. Yenə deyim, mənim poxum da orada. Mənim poxum olsaydı dert yarı. Müştəridən başladı her şey.